Son günlər sosial şəbəkələrin qəhrəmanına çevrilmiş Azər Babayevdən danışacağıq. Bilməyənlər üçün deyim ki, Azər Babayev Siyəzən rayon bələdiyyəsinin sədridir. Baxmayın vəzifəsinin kiçik olmağına, cənab Babayev oliqarx məmurlardan heç də geri qalmır. Mal mülkünün siyahısını təqdim edən Tural Tağızadə hələ bundan sonra bələdiyyə sədri haqqında çox məlumatlar paylaşacağının anonsunu da verib. Bura isə Babayevin vəzifəsinə sui-istifadə edib qanunsuz olaraq adına keçirdiyi torpaq sahəsidir. Ətraflı sujetimizi izləyək. Bu arada səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. 10 fevral 2024-cü il. Gəlmişik. Bu yeri çəkməkdə məqsəd Siyəzən rayon bələdiyyəsi Azər Babayevin əvvəlcə, öncə də dediyimiz kimi vəzifəsindən sui-istifadə edərək qeyri-qanuni yollarla öz adına, qohumlarına, işçilərin adına keçirdiyi torpaq sahələrdir. Hansı ki, Siyəzən cəmaatı məhrumdur. Gedir, deyirlər, yer yoxdur. Ancaq sonradan baha qiymətə satırlar Siyəzən cəmaatına. Bax, bu yer 15 sot yerdir. Siyəzən cəmaatı yaxşı bilir. Keçmiş məhkəmə İlqar Quliyevin evinin yanında, İlqar müəllimin. Şöbənin arxasında. Belə bir yerdir. 15 sot yerdir. Bildiyimə görə, səhv eləmirəmsə, 5 sot bələdiyyənin hesabında olub. 10 sot isə Azər Babayev adına keçirir və sonra da 15 sotu satıb Siyəzən rayon sakininə. Alan da qıraqçı deyil, tanıdığımız adamdır. Münasibətimiz var, hörmətim var o kişiyə. Və budur vəziyyət. Dövlət rüsumundan sənətləşdirirlər öz adlarına və sonra da baha qiymətə satırlar Siyəzən rayon sakinlərlə. Bax, belə-belə işlər.